мухажирет яшаваткан барлык Шарк Туркстанлык кайрындашлар. Шарк Туркстан сүргүндө өкмөт телевизиясынын хабарлар программасына көрүшүңөрдү кызыктан каршы алабыз. Шарк Туркстан сүргүндө өкмөтү 13 май күнү мәхбуслардын саналык маалымат амбарынын ашкарылышына эгишип Uyghurlar Birleşken Devletler Teşkilatı'na Xitayning Sharq Turkistan'da sadır qilayotgan irqiy qirg'inchilikni tekshirishga chaqiriq qildi degan temada axborot e'lon qilgan bo'lib, axborotda mundaq deyildi. Fransiya axborot agentligining bildirishicha, Xitayning Sharq Turkistan'daki Uyghur va boshqa turkiy xalqlarga qarata keng ko'lamda yurgizilayotgan zulmining bir parchasi sifatida Qashqar Konshar noyasida nazarband ostiga olingan 10 mingdan ortiq Uyghurning yo'qotib yetilganligiga aloqador bir hujjat oshkorlandi. Sharq Turkistan sürgünde hükümetinin muavin prezidenti Abdulahad Nur Efendi aşkarlanğan bu sallıq məlumatlar faqat muzdağının biri uççılı xalas. Sharq Turkistan'da oxşaş sanda veya onundan mı köp uyğurlar tutqun qılınğan yana 100-dən artıq nayi var. Pərizimizcə Sharq Turkistan'da 1 milyondan artıq uyğurlar türmügə qamaldı. Neçə milyondan artıq uyğurlar ceza lagirleri və məcburi əmgək lagirlarına qamaldı, dedi. Xitay hükümeti uyğurlarını kən küləmdə nəzərbənd astığa ağalıq və irqiy qirg'inchilik yurgizayotganligini azaldan inkor qiladi. 2021-yil yanvardan boshlab Amerika hukumati va uningga ergashib Kanada, Gollandiya, Litva, Belgiya, Chex Jumhuriyati, Angliya va Fransiya parlamentlari Xitoyning Sharq Turkistonda yurgizayotgan vahshiy qilmishlarini irqiy qirg'inchilik deb e'tirof qildi. 2019-yil mayda Amerika Davlat Mudofaa Ministerligi Xitoyning 3 millionga yaqin Uyg'ur, Qozoq, Qirg'iz va boshqa turk xalqlarini Sotlamasdan kesbi tərbiyələş ya ki, yeniden tərbiyələş mərkəzi deyə atılan cəza lagerlərinə qamğanlığını bayan qıldı. 2019-cu ilin sentyabrdə Xitay hökuməti Ağtaşlıq kitab nəşr qılıb, 2014-cü ildən 2019-cu ilə qədər Şərq Türkistan miqyasında hər il təxminən 1 milyon 290 min Uyğur və başqa türk xalqını atılmış kesbi tərbiyələş və yeniden tərbiyələş mərkəzinə əvətkənliyini bayan qıldı. Uyğurların Xitayın Ağtaşlıq kitabını analiz qılıb çıxarğan yekillərə qarğanda 2014-ci ildən 2019-cu ilə qədər olan 6 il içində 7 milyon 800 min Uyğur və başqa türk xalqının yığılış lagerlərə əvətilganlığı məlum. Bu, axırki sanlıq məlumatlar Birləşmiş Dövlətlər Təşkilatı İnsan Hüquqları Komissarı Məsyal Bacılıqının bu ay içində Şərq Türkistanğa ziyarətə gəlişindən burun aşkarlandı. Uyğur qrupları və Şərq Türkistan diaspora əzaları Şərq Türkistandakı ailə adresləri yazılğan məktubnu Məsyal Bacılıqqa yollab ailesini ziyaret kılışını talep kıldı. Uzundan beri Şarkı Türkistan sürgünde hükümeti ve Uyghur Teşkilatları Birleşken Devletler Teşkilatı'nı Xitay'nın Şarkı Türkistan'daki Uyghur ve başka Türkiye halklarına karta yürgüz atkan ırkı kırgıncılıkı hakkında bir dokulat ilan kılışka çakırı kılgan bozumu hazırkı kadar Birleşken Devletler Teşkilatı bununla kulak salmadı ve 21. asırının en iğir insan hakları depsençilikine köz yumdu. Şərq Türkistan sürgündə hökumətinin Avropa Birliyində turuşluq vəkili Məntimin Əla Əfəndi, Birləşmiş Dövlətlər Təşkilatı Təkşiriş Qrupsi, Şərq Türkistan sürgündə hökuməti vəkilləri, ailə əzaları, cəza lagerləri və türmələrə qamalğan çət əldəki Uyğurlar, Qərb dövlətlərində panalınatqan cəza lagerləri şahidlərini öz işçigə elişi lazım, dedi. Birləşmiş Dövlətlər Təşkilatı və Xalqara Cinayi İşlər Sot Məhkəməsigə oxşayış xalqaralıq təşkilatlar Xitayının cinayətini təkşirişdə məğlub boldu. 2020-ci il iyulda Şərq Türkistan sürgündə hökuməti və Şərq Türkistan Milli Uyğunluq Təşkilatı Xitayın Şərq Türkistanda yürgizətən irqiy qırğınçılığı səbəbindən Xalqara Cinayət İşlər Sot Məhkəməsinə Xitayın cinayəti üstüdən təkşiriş elib verişini tələb qılıb qanunluq arz sunğan idi. Nurgulğan qanuni hüccət və isbatın sunulışına qarmay Xalqara Cinayət İşlər Sot Məhkəməsi Xitayını təkşirişni başlatmadı. Şərq Türkistan sürgündə hökumətinin baş ministri Salih Xudayar əfəndi Xalqara Cinayət İşlər Sot Məhkəməsi Xitayının irqiy qırğınçılıq cinayəti üstünün təkşirişini başlatışı kerek. Çünki tələb qılğan dəlil isbatlar toluq tapşırıldı və ən axırki aşkarlanğan Xitay saxçı sanlıq məlumat amiri Xitayının Uyğurlara qartılğan irqiy qırğınçılığının kən küləmlik dairəsini göstərib verdi. Xalqara Cinayət İşlər Sot Məhkəməsi və xalqara cəmiyyətinin davamlıq jim turğelişi Xitay hökumətinin hüquq gücünü aşırıb qalmasından yana Xitayının Uyğur və başqa türkiy xalqlara yürgizətən irqiy qırğınçılığını ünsiz təsdiqləş arqalıq bu irqiy qırğınçılığa iştirak qılğanlığını düşündürib verdi dedi. Şərq Türkistan sürgündə hökuməti xalqara cəmiyyətini Birləşmiş Dövlətlər Təşkilatı irqiy qırğınçılıq əhdnaməsi və Birləşmiş Dövlətlər Təşkilatının qoğdaş məsuliyyəti prinsipi boyunca hər kəs qaytılanmasın vədisini orundaşqı və
xalqaralıq məcburiyyətlərini ada qılışqa çaqırıq qıldı. Daily Caller torunun 13-ci may gündəki xəbərinə qarğanda, nurğulğan mütəxəssislər Daily Caller-nin qurğucularına Birləşmiş Dövlətlər Təşkilatının Şərq Türkistanğa qılğan ziyarətinin Xitayının hər qandaq bir cinayətini aşkarlayalmaydığını, əksincə yuşurduğunu, çünki Xitayının ziyarətə öz planı boyunca yetəkçilik qıldığını oturğu qoydu. Şərq Türkistandakı Uyğurlar və başqa türk millətlərinin dəfsənçiliyə uçurğanlığı toğrusidagi xəbərlərdən keyin Birləşmiş Dövlətlər Təşkilatı Kişilik Hüquq Komissarı Məşal Bacılit 2018-ci ili Şərq Türkistanda ziyarət qılış müddiyasını elan qılğan idi. Məşal Bacılit tunca qetim martda Xitayının Birləşmiş Dövlətlər Təşkilatı vəkillər ümkünün müşə ayının axırda atalmış Şinjanı ziyarət qılışıqa ruxsat qılğanlığını elan qıldı. Mütəxəssislər Daily Caller-nin qurğucularına Xitayının vəkillər ümkəyə faqat səhnələşdirilgən yayını göstərməsini xalaydığını, Birləşmiş Dövlətlər Təşkilatı ziyarətinin Xitayının irqi qırğınçılıq cinayətini aqlaşqa yardım verədiganlığından ənsiraydığını aytdı. Bəzi advokatlar Bacılitnin əxlaqi cəhətdə aciz ikənligini oturğu qoydu. Şərq Türkistan sürgündə hökumətinin strategiyalik məsləhətçisi doktor Məntimin Əla əfəndi Daily Caller-nin qurğucularına Birləşmiş Dövlətlər Təşkilatı ziyarət qılğan yerləri Xitayının monopol qılıdığanlığını, Xitay nimini göstərməsini xalasa, təkşürüş mümkünün mü şunu gördüğanlığını aytdı. Şərq Türkistan sürgündə hökumətinin rəisi Qulam Osman Yağma əfəndi Daily Caller-nin müxbirlərinə Xitay Uyğur irqi qırğınçılığının əsaslıq səhnəsini tamamlab boldu. Ziyarət qılınan yerlər reallıqını yuşurış üçün allıqaçan çıraylıq selinib bezəldi. Xitay bəlkəm bir qısım uyğurlarını vəkilləyə nimi deyişi toğrusda məşqləndirgən buluşu mümkün. Ular ügütilgini boyca sözüşü, ya ki, axırlaşqandan kiyen öltürülüşü mümkün, dedi. Xitay ırqi qırğınçılıq cinayetini aqlaş üçün, Qaribnin ictimai tarif qullarga sınalgı lindisini işləşke, blog yazgıçılarını təklif qılğanlığı bilen ayıplendi. Amerikanın Birleşken Devletler Təşkilatıda turuşluq sabıq baş əlçisi Andrew Brombeck, Daily Caller-nin qurğucularına Birleşken Devletler Təşkilatı təkşiriş ümkinin Xitayının senariya sayatı üçün Şərq Türkistan'a bardığalıqdan ənsiraydığalıqını, Bacılitnin əxlaqı aciz bir siyasi çişkerlikini etdi. Mən rəhbərlik qılğan bu qəhrəmanların qəlbidə yıldız tartqan qəlbi itqadı yox olmasa, heç bir güc bu mübarək vətənimnin ən axırqı tağ, axırqı yezəbə, ən axırqı bir parça taşqıca qoğduşumğa tosqılıq qılalmaydı. Bütün evladımni, ailemni kılıç bilen kırıp tüketüvesim o, ahırkı şagirdimni yuktuvesim o, men yanıla düşmem bilen adakçı can kılmen. Bu minin en ahırkı cevabım deydu Kavkaz Kahramani Şeyh Şamil. Hürmetlik körülmelle, haberlerimizin köyün alan için köp rahmet. Kiler kıtım programımız görüşürüz. Allah'a emanet olaysınlar.